Hal-hazırda Tovuz rayonu Şəhidlər xiyabanındayıq. 5 iyun bir çox şəhidlərimizin anım günüdür. Səmədov İlham, Məmmədov Zakir, Abbasov Kərim və Nağıyev Qabilin anım günüdür. Allah cəm şəhidlərimizin məkanını cənnət etsin, ruhunu şad etsin. Bizlər də hər zaman olduğu kimi Tovuz Turan şəhid ailələri adından şəhidlərimizin ziyarətində oluruq, çalışırıq hər birinin anım günündə, onların özəl günlərində, onların ziyarətində olaq. Nəinki tək anım günlərində, özəl günlərində, elə adi günlərdə də hər birimizin vətəndaşlıq borcudur ki, şəhidlərimizin ziyarətində olaq. Az öncə qeyd etdiyim kimi, 4 şəhidimiz eyni gündə şəhadətə ucalıb. Həmin gündən bura artıq 31 il ötür. Artıq Qabilin şəhadətindən 31 il ötür. Yəni, Qabil şəhid olanda mənim 13 yaşım var idi. Yəni, həmin gün mən xatırlayıram, heç vaxt mənim yaddaşımdan silinməz. Nəinki Qabil, yəni 4 qardaş bura bölgədə eyni gündə şəhid oldular, eyni gündə torpağa dəfn oldular. Yəni, bunların gördüyünün də gəlişi mənim göz önümdə heç vaxt getməsin. Mənim yaddaşıma ömürlük olaraq yazılıbdır. Yəni, hamısının gördüyünün də ruhu şad olsun. İlham bugün qədər yetimdir, İlhamın atası-anası yoxdur. Zakirdir, yenə Allah kimi evlat verir. Allah evlatlarının canı sağ eləsin, yoldaşının həmsinin. Kərimdəki, yəni, elə o qədər məlumatım yoxdur, yəni, ailəli olub, ya kimi var, yox, yəni bacısı var, bildiyim qədər anası, xalası gəlmişdi, yəni onlar həmişə gəlib ziyarət edirlər. Qabilində ki, bizlər varıq, yəni neçə ki biz varıq, heç vaxt qabilini bilməyəcək. Yəni ki, mən öz borcuma deyirəm, mən neçə ki varam, neçə ki ayağım tutur, yəni həmişə gəlib ziyarətini deyəcəm, həmişə hər yerdə adını uca tutmağa çalışacağım. Yəni heç vaxt kimdənsə qabili qoymamaq seçilsin. Yəni həmişə anam idi, anam Qabilin ilindən hərçə 3-4 gün hazırlaşırdı qabaqda. Amma dünənki günü mən gəldim, burada heç kəs görmədim. Bizlər varıq hər zaman. Hər zaman da sizlərlə bir yerdə olmağa çalışarıq. Yəni, hər birimizin borcudur. Hər bir vətəndaşın vətəndaşlıq borcudur. Bütün şəhidlər bizim qardaşımızdır. Allah hər birinin məkanını cənnət etsin. Yəni, Tovuz rayonu hər kəs bilir ki, qəhrəman bir rayondur. Saysız hesabsız şəhidlər verən bir rayondur. Saysız hesabsız qazilərimiz var, mülkü şəhidlərimiz var. Şəkilin sinəsinə qoydular, mənim anam elə canlı oldu.
Yəni sizlər varsınız, Allah köməyiniz olsun. Dəfələrlə atam ziyarət edirsiniz. Atam mən hər dəfə gedəndə sizləri sorsun. Yəni çox-çox razılıq edir sizlərdən. Allah Nadir ataya. Elmar sorsun. Elmar nətərdir? Elmar haradadır? Amma əvvələr mənim anam heç vaxt görmədi kimsə gəlsin, mənim anam gəlmək üçün. Ya bir dəfə təsəlli versin, ya bir dəfə əlini ağaran saçlarından çəkib sığar versin ki, ya siz oğullar ölür. Yəni sizin oğullar ölürsə biz bağırız. Sizin yanınızdayız. Yəni mən onu eşitmədim. Sizlər var olun, Allah şəhid əmanətlərini qorusun, Allah Nadir ataya uzun ömür, can sağlığı versin. Nadir ata bizim də atamızı həqiqətən çox sevdiyimiz, hörmət etdiyimiz bir atadır, böyüyümüzdür. Allah ömür versin, Allah anıya da rəhmət eləsin, Allah sizlərə səbir versin, möhkəm olun. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Yəni axşam bir də gəlirmişə buraya. Yəni bizim xəbərimiz olmurdu bu hara gedir. Bizi oradan buradan eşidirdi. Gəlib xiyabanda burada səhərdən axşam oturmuşdu. Burada kimsə götürüb qoymaq məcbur göndərməsə o insan burada durub getmiş. Yəni mənim anam elə eləyir, elə xəstə düşdü. Mənim anam ölənə qədər yorğan döşəklə doğru bilmirdi. Yəni yorğan döşəkdə yatmıyor. Həmişə də acıq tuturdu. Deyəndə ki, yorğan döşək deyirdi, mənim balam quru torpaqda yatır. Mən heç vaxt da yorğan döşəyin üstə yatmaram. Allah səbir versin bacı, Allah səbir versin, cümlə şəhidlərimizin ruhu şad olsun.